Vətən üçün yanmasa, ölmək nə lazım? Gəl çıxaq seyrinə uca dağların, dərədə dumanın, zirvədə qarın, su içək gözündən buz bulaqların, əllər olan yerdə dolça nə lazım? Mən ki vurğunuyam, gülün, gülzarın, zurnanın, kamanın, qavalın, tarın, sağaldar xəstənin, dərdin, azarın, loğman olan yerdə dərman nə lazım? Bu gözəl vətənin bağlarında sən, gəz ki bu dünyada cənnət görəsən, quşların nəğməsin ürəyində sən, dinləyə bilməsən, dinmək nə lazım? Meşəsi də sənin, dağı da sənin, baxçası da sənin, bağı da sənin, budaqda meyvəsi, tağ da sənin, qoruya bilməsən, yığmaq nə lazım? Çəməndə lalənin, çöldə nərgizin, sürün göyotlaqda sən dizin dizin, ceyranın, cüyrün, maralın izin, görməsən, görməyə gözdə nə lazım? Bülbülün nəğməsi, çəkliyin səsi, avazı yandırar duyan hər kəsi, aşiqin oduna yanmaq həvəsi, yoxdursa cahanda sevmək nə lazım? Çox çəkdi məsrətin, cavan çağların, vüqarlı dağların, göy yaylaqların, gəz dolaş qoynunda baxça bağların, yat göy çəmənzarda xalça nə lazım? Mən yazdım şeirimi sətir bəsətir, güldən şirə çəkdim çiçəkdən ətir. İlqar, İlqar söz mülkünə yenilik gətir, vətən üçün yanmasan ölmək nə lazım? İlqar söz mülkünə yenilik gətir, vətən üçün yanmasan ölmək nə lazım? Ölmək nə lazım? Çox sağ olun, əziz dostlar, dinlədiyiniz üçün təşəkkür edirəm. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi, YouTube-da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş istirahətlər diləyi ilə, sağ salamat, xoşça qalın.